Bir daha eşim aldatmaz. Koronavirüsten korkursan? Hayır. Kimin tutmanı istersen? Kaynanamı. Kaynanamı. Buradan TikTok çeken hanımlara ne sözünüz var? Namuslu hala. Selamünaleyküm. Sualımız belədir. Buradan keçmiş sevgilinizə sözünüz nə olur? Buradan keçmiş sevgilimə bir dənə sözüm ola bilər ki, dilimdən düşmürdü gözümdən düşmənə qədər. Sizi təbrik edirəm. Yox, belə. Hədiyyə olar. Xeyr. Xanımlara sözünüz var burada. Xanımlara sözüm var ki, yəni 8 marta gedən gün 23 fevralına keçəcək. Selamünaleyküm. Deməli sorumuz belədir. Buradan keçmiş sevgilinizə olan sözünüz nədir? Layiq bir tapmısan. Bu gün 23 fevral deyil. Bəli. Bəs bu gün mən heç bir qadını təbrik eləmir. Kim koronavirüs tutmağını istərdiniz? Azərbaycanda olduğuna görə ermənilərin. Sevgililer gündə sizə nə hədiyyəsi alınsa daha çox sevinərdiniz. Sevgilim yoxdur düzün, sə. Nə bilim. Olmuyor da. Olmuyor. Yox, olsa da nə bilim. Bilmirəm. Nə alsa var xoş. Kimin karnavrusu manısı yəni? Ağılsız qocaların, abırsız gənclərin. Başqa heç kim. Xanımlarımızı ən çox da sevindirə bilərik. Məncə biz kişilərin varlığı ümumiyyətlən kişilər, daha doğrusu qadınları xoşbəxt eləməyə yetir. Sadəcə biz gərək kişi olaq, yəni bu yetərlidir. Buradan xanımlara sözünüz var, təbrik eləmədiyisiniz. Heç nə də, 8 mart da qarşılığıdır, heç kimi təbrik eləməyəcəm. Həyatda bir şansınız olsa, nəyə geri qaytarmaq istəyərdiniz? Nəyə görə təmas istərdim? Atamı. Həyatda bir günü şanssız olsa nəyə geri qaytarmaq istəyərdim? Sevdiyim qızı geri qaytarmaq istəyərdim. Ondan başqa heç nə xoşbəxtlik verməyəcəm. Taş duvarlar qara örtü ağrılı qalb. 8 martda qadınlarımızı necə təbrik edəcəksiniz? Bir çox növləri var qadınları təbrik etmək üçün. İstəyərdim ki biraz vətənpərvər yanaşım. İnşallah Qarabağda Qarabağımızı yəni hədiyyə olaraq elə 8 mart qadınlar bayramı münasibətilə orada olan anaların, bacıların hamısına elə hədiyyə eləyərik. Sevgililər gündə sizə niyə hədiyyəsi alsa daha çox sevinərdim. Qızın özü mənə hədiyyət də. Ayes badarim burdan fan fan çiks çornum til. Buradan keçmiş sevgilinizə nə sözünüz var? Keçmiş sevgilimə sözün oldu ki, bir ay bundan qabaq var idin, zor idi. İndi yoxsam belə də zordur. Hədiyyəsi almağını çox istəyərdiniz daha. Mənə qaqa. Qaqa, mən istəyirəm bir dənə bent lazımlar. Bir dənə pullu qaynat axtarıram da. Sevgi satılmaz babamın parasına. Alıbsın qal çəkim orasına burasına. Sevgililər gündə sizə nə hədiyyəsi almağını daha çox istəyərdiniz? Belə çox hədiyə görmüşəm, əsas o da ürəyim mənim olsun, bəsimdə olar.